Ruslançıq, добрый день. Salam müəllim, hər vaxtınız xeyir. Ruslançıq, bax mən sənə tapşırmışdım ki, bu bankaları rədd elə yığışdır da buradan Mən Ruslançıq. tapşırmışam, gəlib götürəcəklər. Tapşırmışam yox, işləmək lazımdır Ruslançıq. Güllərin xalına bax, Samaya, güllərin xalına bax, sulamamısan bunlar Ruslan. Mişka, Mişka, kuşka, ume. Da koşka, sən bunlara yemək verməmisən Ruslançıq. Yeməkləri qurtar verməlim bunları. Qutarıb zəng eləmək lazımdır ki, yemək alım gətirim də mən bunlara. Üzrlü sayın müəllim, yadımdan. Ay Ruslançıq, ay Ruslançıq. Həyətin halına bax. Otlar quruyub, nərdivan burada qalıb, zibillər tökülüb. Ruslançıq işləmək lazımdır da. Valla əlimdən gələn qədər. Кошка, кутина сумка. Alarıq da balaşka, alarıq da. Dayan görüm. Ruslançıq, gecə saat 3-də usta gəlib. Hardaydın sən? Harda olacam müəllim, yatmışdım. Yatmaq lazım deyil də. Bax Ruslançıq, işləmək lazımdır, əziyyət çəkmək lazımdır. Ruslançıq, mən bu yerlərə elə belə gəlməmişəm. Mən çöp daşımışam, zibil atmışam, ofisiantlıq eləmişəm. Asan deyil bu həyatda hər şey. Allah canınıza dəyməsin müəllim. Alo Qabil, Qabil sən mənə dedin ki bu uşaqlar işləyəndir. Bu uşaqları mən sənə görə götürdüm işə, ehtiyacları var idi. Mən bu uşaqlara hər ay 150 manat pul verirəm. Qabil heç nə olunmayıb bu həyətdə. Otlar quruyub, qoşmayıb motoru zadı. Mən əsəbləşirəm uje. Ruslançik, biz indi gedirik amma gələn dəfə bu şeylər təkrarlanmasın. Xahiş edirəm səndən Ruslançik. Sən xahişim olsaydı bu maaş artımı ilə bağlı. Necə? Maaş? Maaşın Ruslançik, artması. işləmək lazımdır Ruslançik. Biz bu yerlərə elə belə gəlməmişik. Demək 3 ay deyil, deyir artacaq heç. Artacaq da Ruslançik. Мишка, кути сумочка. Gedək də da. Ruslan işini gör Ruslançik. Sağ olun müəllim.